Topuşla bağlı siz nə fikirləşirsiniz? Bu ictimaiyyətdə bu şəkildə bu adamın günlərlə müzakirə olunması. Birincisi, Allah ona şəfa versin. Amin. Və o yəqin ki, bəzi adamlar var ki, məsəl üçün onun belə ictimaiyyətləşməsi, yəni beləcə insanlar arasında müzakirə olunmasına rəvac bilir və istəyir ki, bu belə olsun, insanların bundan xəbəri olsun və ona hər hansı bir yardım və köməkliyi olsun. Amma məsəl üçün, adamlar da var ki, məsəl üçün, bizim böyük sənətkarımız Fuad Poladov bu xəstələnən gündən etibarən nə telefonlara cavab verdi, nə efirə çıxdı, nə heç kimlə heç bir ünsiyyətə girmədi. Köməkdə qaldı eləmək. Təbii də, təbii. O, heç nə. O şəxsiyyət idi. Hə, yox, onu elə demək olmaz. Çox böyük şəxsiyyət idi. Yox, şəxsiyyət o bana... Sənətkar idi, amma şəxsiyyət idi. Mən bilirəm nə deyirəm, Oqtay. Mən o həyatı yaşamışam, Fuad mənə qonşu olub. Mən düz deyirsin, mən deyirəm... Darlı Məhəlləsi, Qədirli küçəsində, mən nöş deyirəm, o həmişə şəxsiyyət olub. Təbii də. Sənətindən başqa, şəxsiyyət olub. Bəli, bəli, mən onu elənsi kişilərlə mən fəxr eləyirəm. Bəli, o bütöv adam idi, o indi tanıyırıq da, indi yəni institutda, filanda, yəni biz görürük, yəni bütöv, heç kimin yenə ki, onun haqqında hər hansı bir, yəni söhbət rolda, kiməsə, nəsə bir pisliyə eləsin filan, belə şey yoxdur. Sözünü deyirdim və həmişə mən onu görəndə fikirləşirdim ki, bəli, o vaxt danışırdılar ki, əsl Azərbaycanda belə kişilər olub, yəni sözünü dedi, belə elədi. Eləmədi bunu. Yəni, bu onlardan idi, təmiz. Onun o obrazlarında da o özünü bir üzə verirdi. İndi bu insan da istəyir ki, ictimailəşsin, yəni, hər hansı bir yardımlar, indi o da, bu da bu yolu, yəni, bu istiqamətdə işləyir. Aktrisə kimi necə dəyər verirsiniz? Yaxşı aktrisadır, yəni, yaxşı aktrisadır, tamaşaçıdır. Amma bildiyim qədər nəsə son günlər elə bir soyuqluq yaranmışdı sizin aranızda. Yox, bizim aramızda soyuqluq yaranmıyor. Birincisi, o... yəni, belə də sıravi bir aktrisalardan biridir, yəni mənim üçün, çünki mən nə rejissoram, nə teatr direktoriyam. Layihə eləyirdi, layihədə lazım olanda istifadə elədi. Lazım, bizim o layihəmiz onunla bağlı bitdi, yəni o adam da bitdi, yəni elə, bilirsiniz, təxminən elə bir-ikisi də elə burada sizin ətrafınızda işləyir. Yəni, indi onun mənim soyuqluq deyil ki, o yəni işləyib, indi işləməyibdir, gələcəkdə işləyəcək yenə bir. Amma bu belə deyil, yəni biz hər işləyənlə, hər nəvim aparıcı ilə ailəvi dostluq və yaxud gəl bizim evdə qal, mən gedim sizin evinizdə qalım, belə şeylər yoxdur. Yəni, işdə, indi Əli Mirəliyev sizlə bir yerdədir. Sonra burdan çıxacaq işdən. Çıxandan sonra bir yerdə böyük, yox. Aydındır, başa düşdüm siz. Yəni, belə bir ciddi problemimiz yoxdur. Çünki bu mətbəx var da, bu show business mətbəxində belə danışılırdı ki, əziz, bilirsiniz nə tərdir? Oqtay bəy incib ona, nəsə belə bir şey. Yox, mən niyə incib? Yəni, mən nə mahnı oxuyanam, nə Instagramım var, nə Facebookum var və yaxud da nəminə. Yəni, mən bu işlərə qarışmam. Mən də axşam saat 9-a kimi dostlarımla bir yerdə olmaq, bizim belə bir yığınca, hər gün bizim bir dostlarımız var, bir qrupumuz. Yığışırıq, 9-dan sonra da hamı yerində yığışır. Məsə salam, şüt, tamam. Yox, siz yatırsınız 9-dan sonra. 9-dan sonra gedirsən evə, yatmaq ucaq, bilinmir də nə vaxt. İyi 9-da, 8 saat 2-yə gecə 3-ə. Aydındır. Oqtay bəy, bayaq biz yuxarıda sizin əvvəldə yeni gələndə mənim suallarım oldu və mən dedim ki, nə yaxşı ki, siz bu layihəni o vaxt həyata keçirdiniz. Mən sizə sözün açığını deyim, tam səmimən. O vaxtı mən qəzetdə işləyirdim, mətbuatda işləyirdim. Sözün düzü mən də belə barmaq arası baxırdım o yarışmaların keçirilməsində, oradakı iştirakçılara deyirdim belə. Amma sonra mən başa düşdüm, sonra mən başa düşdüm ki, bu nə qədər vacib bir işdir. Siz onu həyata keçirdiniz, yeni simalar, tanışmaqlar və ilaxır. Hətta sizin ortaya çıxardığınız, məsəl üçün, ICL. Getdi Azərbaycanı Eurovizionda təmsil edir. Çox olsun. Safran getdi. Safran da siz çıxarmışdınız. Yəni, çox maraqlı insanları siz kəşf edəcək, çıxartdınız ortaya.